haber portalı olarak bugün daha bir sorguya çıkmışıq. Sorğumuz isə karantində insanların ən maraqlı günü necə olub sualıdır. Görək insanlarımız karantini necə dəyərləndirib? Karantində keçirdiyiniz ən maraqlı gün? Karantində istəməzdim heç vaxt karantin olsun. Hər kəsə gözəl günlər arzu edirəm. Karantində o qədər yarımçıq qalmış işlərimiz var idi. Hamısını həll elədik. Ailədə gözəl günlər keçirdik. Heç də darıxdırıcı olmadı. Amma heç kimə karantin arzu etmirəm. Heç bir ölkədə, heç bir dünyada ümumiyyətlə karantin arzu etmirəm. Hər kəsə sağlamlıq arzu edirəm. Hər kəsə təmizlik. Ümumiyyətlə bizim xanımlar təmizkardır. Hər zaman ailədə özünə qarşı təmiz bir xanımlardır. Mən inanmıram ki, Azərbaycanda belə həddindən artıq bu yoluxma, yəni ki, get-gedə də artsın. Hal-hazırda düzdür, xoşa gələn bir vəziyyət deyil. Amma inanıram ki, tezlikdə hər şey çox gözəl olacaq. Karantinlə bağlı hər kəs nətər biz də elə evdə keçirmişik. Nə bilim, bütün günlərimiz evdə olmuşuq. Daha gözəl istirahat eləmişik bolca. Nə bilim, sağlamlığımızı qorumaq üçün yəqin ki, karantin əməl etməliyik də. Bəs əlavə nəsə, necə deyim, bir əlavə qazanc kimi karantin sizə nəsə qazandırdı? Vallahi gözəl istirahatdan başqa heç nə qazandırmadı. Bir də sağlamlığımıza diqqət elədik. Vəssalam. Karantinlə bağlı, yəni ən azından, yəni necə deyim, yəni öz sağlamlığımızı məsələn qorunmağı, məsələn, yəni necə qorunmağı yəni öyrəndim və ən azından da ki, yəni səbir etməyi, yəni səbirli olmağı. Yəni məncə necə deyim, yəni bu yəni belə bir şeyin olmağı məncə yəni müsbət bir şeydir. Sonda onu qeyd edək ki, evdə qalmaq heç də işsiz qalmaq demək deyil. İnsanın qəlbində istək olandan sonra hətta qapalı şəraitdə belə vaxtı səmərəli və maraqlı keçirmək olar. Yetər ki, etmək istədiyimiz işə həvəs və iradə olsun. Bu zaman biz virusa qalib gəlmək üçün maksimum əlimizdən gələni edər və bir-birimizə dəstək olarıq.